Salam dəyərli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bəxudar eləsin. Dəyərli vətənlərim, mən siyasi blogger Qabil Türkoğlu. Qabil Türkoğlu, deməli, xəbərləri çatdıracağım sizə. Son dərəcə önəmli xəbərlər var, əzizim vətənlərim. İlham Əliyev hələ bir ay bundan qabaqdan bizə dünən məlumat çatdı bir polis işçisindən. Onun qohumlarınla canlı bağlantıya keçdik. Deməli, bir ay bundan qabaqdan bəri Türkiyədə bütün otelləri, pansiyonatları, bütün otelləri İlham Əliyevin trolları, fahişələri və idmançıları doldurub. Gör, idmançılar nə günə qalıbsa, mən fahişələrlə onun adını bir çəkirəm, ha, fahişələrlə. Çünki idmançılar iki qrupa bölünür. Bir qrup fahişələr, bir qrup şərəflilər. Deməli, dünən Türkiyədə İstanbuldan Ankara'dan otellərlə bağlantı qurdu bir polis işçisi, keçmiş polis işçisi öz iş yoldaşlarından və dostlarından və onlar dedi bir aydır gətirib töküblər bizi bura. Bir aydır gətirib, bəzə dedi 20 gündür gətirib töküblər bizi bura. Təsəvvür edin ki, yəqin ki Kemal Kılıçdaroğlu, yəqin ki Amerika bunun fərqindədir. Mən fərqindəyəmsə, mən bunu bilirəmsə, yəqin ki Amerika da bunu bilir, yəqin ki Kılıçdaroğlu da bunu bilir ki, deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, bir aydır, 20 gündür, bir aydır İlham Əliyev bütün Bakıda qəhbə qalmayıb. Bakıda troll qalmayıb, qəhbə qalmayıb, Bakıda idmançı qalmayıb. Bizi trollayan dünən trollar var, ha. Təzə bir şey tapıblar, təzə bir şey tapıblar. İki şey deyirlər. Dünən mənə 50 nəfər troll, bəlkə azı 50 nəfər troll qruplarla mənə efir zamanı mane olurdu. Təsəvvür edin ki, mən başqa dostlarla da danışdım. Dedilər, bizə də belə şeylər yazırlar. Təsəvvür elə, bir adam yazır 1000 dəfə, deport olunuram köməklə və yaxud deport olacaqsan. Baxdım ki, başqa bizim dostlar da var, hətta cəhbəçi dostlar da var, yayma çıxanlar, onlara da belə şeylər deyirlər. Dəyərli vətənlərim, bir az da mübarizə etmək, Türkiyə trolları deyək, Facebook deyək, bir balaca da elə bil, Facebookda əmmamələr var. Məsələn, düzdür, biz qınayırıq Əli Kərimlini, başqalarını qınayırıq ki, niyə dəstək vermirsiniz? Amma haqq üçünə bir az da üzərindən çox getmək istəmirəm. Çünki, məsələn, başqa bir qardaşımız elə mənim özüm də Facebook səhifəsində Kılıçdaroğluna dəstək zad belə yazmışam. Facebook silibdir ki, sən başqa ölkənin iç işlərinə qarışırsan. Belə şeylər də var. Ona görə düzdür. Orada adamlar var. Bir-iki cümlə ilə irəli getməkdən başqa, onu elə yazmaq olardı ki, məsələn, etmək olmazdı. Ən azından şəkil qoyub belə. Nəsə eləmək olardı, eləmədilər. Bu aydın məsələ. Deməli, dəyərli həmvətənəm, dəyərli soydaşlarım, Kemal Kılıçdaroğlu hal-hazırda seçimlər gedir. Yəni, çox güman ki, bu axşam yox. Təhlükəsizliyi nəzərə alaraq seçimlərin, baba deyirəm ha, bu axşam fırtına yayım olacaq, onu qoyaq qırağa. Fırtına yayım olacaq bu axşam, onu qoyaq qırağa. O aydın məsələ. Amma və lakin, mənə elə gəlir ki, bu işlərin hamısının Amerika üzərindədir. Geri zəkalılarla və bir də çıxarı olanlarla məzlum xalq arasında gedən bir savaşdır. Eyni zamanda şərlə xeyrin, demokratlarla diktaturanın bir deməli savaşıdır. Dəyərli vətənlərim, sadəcə bu savaşda özü görəcəksiniz. 20-30 mu, 50 mi oranında, yəni geri zəkalılar var ki, ya da çıxarına uyğun adamlar var ki, Erdoğana səs verəcəklər. Aydın məsələdir. Amma qələbəni mən Kılıçdaroğlu'na görürəm. Hətta bir az da çox oy çoxluğundan səsdən qabaqda olacağını gözləyirəm. Söz yox ki, əlbəttə ki, hilə olmasa. Hilə olsa belə, olmasa belə bu yazılmış qanundur. Ha, deyirəm, ha, yadınızda saxlayın. Erdoğan gedəcəyi ilə barışıbdır. Kılıçdaroğlu gələcəyi ilə barışıbdır. Aya, bu dünyanın yiyəsi var. İkisi düşüb orada bir-birini yeməkdən deyil, ha ki. Siz de durup burada birbirinizi yemekten diyorlar ki. Aya bu dünya Allah'tan sonra bu dünyanın idare edenler var. Ne danışırsınız siz? Onlar öyle bir güvvelerdi ki bir saniyeye Erdoğan'ı da ne bileyim neye çevirir Kılıçdaroğlu'nu da sadece olarak.
Dünyanı idarə edən adamlar Erdoğan üstündən xətt çəkib. Sadə Putin də üstündən xətt çəkib İlham Əliyevində. İndi elə gətirdi orada hələ savaş davam edir. Bir ayım, iki ayım, üç ayım hələ davam edəcək. Çox güman ki, bu il savaşın əsas hissəsi bu il bitəcək savaş. Çox güman ki, Kırım'a girəndə bu ay olmasa da gələn ay Rusiyada xaos, xof yaşanacaq. Bir halda ki, üç dənə ordu var. Bir-birinin anası qalmır, bağışçısı qalmır. Üç dənə ordu var. Ha, Şoygu, Gerasimov və bir də bu birisi. Üç şey, Prigojin, Wagner'ın komandiri. Wagner deyəndə elə bilməyin, bir briqada. 200-300 dənə şirkət dünyanın hər yerindən pulundan adam gətirir ona orada döyüşməyə. Bütün türmələr hər yer ona bağlıdır ki, yaparsın, döyüşdürsün, qırdırsın. Yəni, üçü bir-birini ana qoymur, başı qoymur, söhürsüz, nədən danışırsınız? Da bundan böyük xof olar. Sadəcə, hakimiyyətdə olan xof, həyacan aşağıya yansımayıbdır. Aşağı təbəqiyə yansımayıbdır. Və salam, bu qədər necə basit. Və deyəcəksiniz, Qabil. Deyəcəksiniz, Qabil, bəs necə olur? Dünən mən psixologlarla söhbət elədim. Dünən çox, məsələn, diqqət elədim çox şeyə də. Yəni, zaten indiyə kimi siz də diqqət edirsiniz. Yəni, Qabil, bu necə ola bilir axı? Və sual ortaya çıxır ki, necə ola bilir də mənim gözəl qardaşlarım, mənim gözəl həmvətənlərim, bu Süleyman Soylunun, Rəcəb Tayyip Erdoğan, artıq yeriyə bilmir Erdoğan. Ay qardaş, Erdoğan yeriyəmir, nə başa düşmürsünüz mən? Dünya lider deyirsiniz, mən burada 10 dənə kadr qoyaram sizə, bütün mitinglərdən kadr qoyaram. Adam cəmatı tuta-tuta gedir, ay ki, baxın, ha. Bu buna bak. Adam tuta-tuta gedir, ay ki, adam gedə bilmir. Bak, çiğinlərindən tuta-tuta gedir, adamların çiğinlərindən tuta-tuta gedir, yıxılmasın deyə. Hani bu dünya liderini sizin əyğusla yeriyə bilmir. Deyirəm ki, baba tuta-tuta gedir, bak, çiğinlərindən tuta-tuta gedir, bak. Çiğinlərindən tuta-tuta gedir. Yəni belə bütün mitinglərdə belədir var. Yəni belə kadrlar göstərmək olar ki, çiyinlərindən tuta-tuta gedir. Yəni bax burada da başqa bir kadr göstərə bilərəm sizə. Bunu. Sadəcə çiyinlərinə bax, harda olsa çiyinlərindən tuta-tuta gedir. Harda olsa çiyinlərindən tuta-tuta gedir. Yəni adam yerişini yeriyə bilmir artıq. Siz nəyi qoyub nəyi axtarırsınız siz? Buna bax buna. Bu da bir başqa miting. Yenə deyim adam yeriyə bilmir. Dünya lideriymiş də. Buna bak. Yeriyə bilmir. Mitingdə gedir. Bak, əlindən niyə tutub çiyinindən? Yeriyə bilmir bak. Gör sifətinə baxın görün nə günə düşüb. Ay ki, o kanser xəstələri olur. Bilə Erdoğanın 6 ay bundan qabaq ki şəkilinlə heç nə demirəm. Bak, burada adamlar varsa elə mənə atsınlar. Adminlərdən də kim baş çıxırsa. 6 ay bundan qabaq ki şəkilinlə. Bak, bu şəkilini qoyun ay ki mənə. Görün nə günə düşüb Erdoğan. Nə günə. Erdoğan elə bilirsiniz ki, Erdoğan balaca baladır. Erdoğan trilyonlar yığıbdır. Ay, gör nə gündür, ay, bu boyda Cumhurbaşqanı bir dənə seçim qabağısa da domatesin, patatesin, ətin qiymətini aşağı salamadı. Bir trilyon pulu var. Belə deyəcəksiniz, eləmi? Bu geri zəkalıymış, bu başa çıxmırmış. Ay, qardaş, Erdoğan gedəcəyini bilir. Gedəcəyini bilir. Kılıçdaroğlu gələcəyini bilir. Bana size bir şey göstereyim. Sadece efirde gösterilen şeyler değil. Burada hele 5, hele 2014'ün yok, 11. ilin, hele 11. ilin videosuydu da diyen, bir cedeye koy deyim size. Koy deyim, niye uzağa gelirsiniz ki bir cedeye gel. 11. ilin videosu, 11. ilin videosu. Bakın görün ne gösterdim size, bir cedeye sabredeyim. Səbrin bunu belə şeylər hər yerdə görə bilməzsiniz. Ha, ha, ha. Bir şey deyim. O görün nə göstərəcəm sizə. Hani bu hara getdi. Baba, deməli. Buna baxın. 14. ilin videosunu göstərir ama sizə. 14. ilin videosu. Baxın ha. Heç onda kimsə bilirdi mi Zelenski prezident olacaq? Ha? Bilirdim Zelenski prezident olacaq. Zelenski tanıyan var idim. Kevenşik kimi hamımız tanıyırdıq. Ha? Baxın. Вы не поверите, но события в Украине были предсказаны в американском сериале «Мадам госсекретарь», который снимался с 2014 по 2019 год. И смотрите, чем все закончилось.
Ты видишь, планы Острова намного более агрессивные, чем мог предположить Пентагон. Всего. Она не остановится, пока не подомнет всю Украину своей военной мощью. Восточная Украина станет автономным государством с границами вдоль Северного... Değerli vatandaşlarım, değerli soydaşlarım. Burada sadece bir balaca Ruslar özlerine tərəfə çəkiblər. Özlerine tərəfə çəkiblər. Yəni Ukrayna iki yerə bölünəcək. Bu yanlış, absurd iddiadır. Absurd iddiadır. Sadəcə olaraq burada, bak burada, nəyə görə deyirəm, otururlar o dünyanı idarə edənlər, bak burada, indi damını göstərmirəm sizə. Burada bak, 13-14-cü ilin videosudur. Deyirlər, Zelensk adında bir adam var, o gələcək prezident. Zelensk adında birisi var, o gələcək, onu yetişdirir. Değerli vətənlərim, bir dəqiqə qoyun. Bakın. Ruslar yayın. Değerli vətənlərim, değerli soydaşlarım. Yəni 14-cü 13-cü ildə çəkirlər Zelenski gələcək. Ay kişi, ay qardaşlar, niyə başa düşmürsünüz? Erdoğan, görün bax buna deyiblər ki 6 ay. Mən sizə dedim, ha, mən elə belə qüvvələrdən bizə məlumat sızdırılmır. Ha, elə belə qüvvələrdən bizə məlumat sızdırılmır. Biz Azərbaycanın avanqardıyıq. Biz Azərbaycanın aparıcı adamlarıyıq. İnanın Allah'a deyirəm, məni burada o ac yalavac insanlar nadir hallarda məni izləyər. Və yaxud o bəzi məzəli proqramlarında TikToklarda izləyərlər. Zelensk özünü Kevenşk idi, sevildi. Və biz də lazım olanda hər cürə cilinə girdik. 7-dən 77-yə insanları üstümüzə cəlb eləmək üçün. Bax, Musa bir futbolçu prezidentliyə namizət versə Türkiyədə Fatih Terim. İnanın ki, Fatih Terim qələbə çalar. Yəni insanların müəyyən bir təbəqə meyilliliyi var ki, o meyillilikdən istifadə edərək biz onları ələ aldıq. Zelensk görürsünüz, Kılıçdaroğlu belə ürək göstərir. Belə göstərə də bilmir, qoca kişidir. Elə harda olsa belə belə. Yəni logo kimi də. Yəni bu bir simvoldur. Bu bir insanları bir özünə tərəf cəlb eləməkdir. Bu bir insanlarda müəyyən o şuraltı yerlərə hərəkət eləməkdir. Sadəcə olaraq sizlərə deyirəm. Ay kişi, ay qardaş, ay bacı, bu Kılıçdaroğlu gəlməyinlə barışıb, o da getməyinlə barışıbdır. Deyiblər, sən gələcəksən, sən gedəcəksən. Elə belə Türkiyə prezident gəlir. Mənə bir dənə deyin ki, hansısa prezident Türkiyə elə belə gəlir. Hə, xalq səs vermə, qırğın, mırğın, nə bilim, hədə bu, ay kişi, hamısı formalı şeylərdir ki. Olmalı olan şeylərdir, daha Əli Kərimli də gözəl bilir belə şeyləri. Sadəcə olaraq seçim necə deyim, yaradırlar belə güəçibsi. Hələ seçim, nə zada ki? Düzdür, xalqın iradəsini biz gördük. Xalqın iradəsi Kılıçdaroğlundan yanadır. Bütün meydanlarda Kılıçdaroğlunun mitingi çox oldu. Bütün səs vermələrdə Kılıçdaroğlu öndə oldu. Hamımız da bilirik ki, Amerika çox ciddi izləyir, Amerika çox ciddi izləyir. Elə belə bu ölkəyə, ümumiyyətcə, çox ölkələr var ki, Türkiyə əsas ölkədir, elə belə ora Cumhurbaşqanı gəlməz. Hələ, yenə əvvəllər gələ bilərdi. Bu dönəmdə heç gəlməz. Çünki bu dönəmdə heç gəlməz. Və bəzilər deyir, bu soylu dedi terror olacaq, 15 Temmuz qalanını eləyəcək, o belə dedi, bu belə dedi. Bu göz qorxutmaq üçün idi. Yəni siz mənə tək göz qorxutmaq üçün, müəyyən agresivləşdirmək üçün, vəziyyəti daha da gərginləşdirmək üçün idi vəziyyəti. Amma heç vaxt onu eləyən deyə bilməz. Bir NATO ölkəsində Amerika imkan verərmi? Amerika imkan verərmi bir NATO ölkəsində? NATO ölkəsində bu hadisələr baş verir. Oğlu göydələnlər tikir Amerikada. A ki, o boksiyor var da, Məhəmməd Əli. Onun cifliyini belə aldılar. Amerika deyir, bak ki, mənim kəlməmdən çıxarsan, dərini soyaram, əlindən də hər şeyini alaram. Gedəcəksən. Erdoğan gedəcək, amma gedəcək. O, deyəcəksən, bən niyə bu ağarıbdır? Bən niyə bu ölü sifətini alıb? Bu adam ölü sifətini alıb. Bəli, qardaş, o adam gedəcək. Amma
Sabah vəzifədən gedəndə bu diktatorların bir traktoristdən, bir çobandan fərqi olmur. Kim olurlar bunlar? Diktatorlar deyir, ama normal prezidentləri demir. Normal prezidentlərin qoruması da olur, hüququ da, hər şey, müdafiəsini devlət təşkil edir. Devlətin qanunları təşkil. Ama diktatorlar, əlləri qana batan diktatorlar. O Erdoğan oturur abi belə, belə oturur. Elə bir söz danışır ha, o danışanda bəzi şeylər yadından çıxır. Ha, yada xüsusilə son zamanlar siflior olmasa, biz ona siflior deyirik, türklər ona prompter deyir. O olmasa Erdoğan danışa bilmir. Niyə danışa bilmir bilirsiniz mi? Niyə danışa bilmir bilirsin? Onun beynindən nə gəlir keçir daimə? Oo, öldürdükləri insanlar, o uğradıqları milyardlar, o türməyə saldığı günahsızlar, o ac qoyduğu uşaqlar, yəni belə şeylər, zəlzələdə neçə milyonları öldürdü. Bunlar hamısı gedir beynən, əcaba, Kılıçdaroğlu gəldi, buna deyiblər belə, əcaba, əcaba, nə olacaq bunun axırı? Bəzən gördünüz mü, siz Sarkaşviliyə dedilər ki, Sarkaşviliyə dedilər ki, siz gedəcəksiniz Gürcistana, dalıza duracaq, nəbnimlərə bəzi qüvvələr, o da bax, gördünüz nə günə düşdü. Bəli, mənə də deyəcəklər ki, gedirsən, hansısa bir güclə, qüvvə ilə gələcəksən harasa. Amma əcaba, bunlar məni yarı yolda mı qoyacaq? Əcaba, indi fikirləşir ki, bu dünya elədir dana kişi, ay qardaş elədir, ay başa dönüm o dünya, ay güclər elədir, lazım olanda ölməlisən, lazım olanda böyüməlisən. Böyüyürsən, böyüdəcəyik, amma hər an ölümü də gözə almalısın. Yəni, bunun kuralı budur, bunun gedişatı budur. Biz elə oturmuşuq, haya belə danışırıq, ola danışırıq, ki, Amerikan cihazları saymır bunu. Haya, bax, bizim o qaldırdığımız təyyarə göyə qaldırır, MiG-29, Rusiyanın təyyarəsi deyilmi? Onun bütün mikroskemi Rusiyada deyilmi? İstədiyi vaxt onu uçurdacaq, istədiyi vaxt yerə salmayacaq mı o təyyarəni? Düzdür mü? Qardaş, sən mi deyirəm? İlham Əliyev dəlidir mi bu? İlin günün bu vaxtında Fransadan 20 dənə təyyarə aldı. Dəlidir mi? Sizə sual verirəm də, İlham Əliyev dəlidir mi? İlin günün bu vaxtında 20 dənə təyyarə. Birinci, o 20 dənə təyyarə Türkiyədən adamları qatdaşımaq üçün bir. Rusiyada Moskva yanan zaman oradan qaçaqaç olacaq. Bu da ola bilər iki. Üçüncüsü, özləri qaçan zaman hərəsinin bir nəsli tayfası, bir min nəfər var hər nazirin. Onları qaçırmaq bu başqa. Axırıncı, daha sonra, bu daşınan əmlakdır. Bunu aparıb satacaqlar. Baxın, gedin araşdırın. Yalan deyirəmsə qabil şərəfsizdir. Gedin araşdırın. Bax, mən deyirəm, yalan deyirəmsə qabil, mən qabil şərəfsizəm. Gedin araşdırın. İlham Əliyevin təyyarələri aldığı o Fransa şirkəti birbaşa ermənilərindir. Ermənilərin. Yatırım eləyir də qardaş. Ay ermənilər, nə deyim, məni öldürsəniz deyəcək əlinizə nə? İndi biz fikirləşirik ki, İlham Əliyevi diri tutaq, ətrafını diri tutaq, uğradığı 1-1,5 trilyon doları alaq. İlham Əliyev də nə düşünür? Dünyada, Amerikada, Fransada erməni lobbisi güclüdür. Deyəcək ki, ay Ermənistan. Ay Ermənistan. Ha, 1 trilyon pul var, daşınan daşınmaz əmlaş verək. Davay ala bunun 100 milyardını götür, məni qoru. Bu da belə düşünür də. Ona görə o təyyarələr aldı. 3,5 milyard verdi, 20 dənə təyyarə, 20 dənə təyyarə. Niyə? İlham Əliyev qaçan gecə təyyarələr hamısı qalxacaq, o düşəcək ya Fransaya, Fransa demokratik ölkədirsə, ora düşənməsə də düşəcək hamısı Qətərə. Və nə olacaq? 3,5 milyard pul. İndi buradan bu qədər pul, oradan o qədər pul, əvvəl daşıdığı, o biri daşıdığı. Deyirəm sizə, təkcə İlham Əliyev, Paşayevlərin, ailəsinin, Altay Mehdi Həsənova qədər, Elçin Muradova qədər, hamısı bir yerdə 1,5 milyard, 1 trilyon yarım, 1 trilyon 500 milyard İlham Əliyev, Mehriban Əliyev ailəsinin, qohumlarının pulu var. Daşınan daşınmaz əmlakı var, qiymətli. 1 trilyon 500 milyard. Bax deyirəm ha, Libo iqtisadçı gəlsə mən ona lazımdır subut edəcək. Nə lazımdır? Nə təriyən? İsveçə hesabları qoyulur ortaya, 27 dənə də hesabı var deyilir. 945 milyard pulu var deyilir Erdoğanın.
Erdoğan o kadar pul olanda Erdoğan hele yırtıcı. İndi bakıyorum Mehriban'ın neyi var? Mehriban kızlarının, İlham'ın bacısının bu boyda neft, gaz da ooo. Ne danışırsınız? Ona göre değerli vatandaşlarım, umumiyyətlə bu seçimleri hardan izlemek olur? Mən elə fikir vermedim. Seçimleri izleyen program varsa, mən atansız, hala mən görməmişim. Belki de birazdan olacak. Değerli vatandaşlarım, o program da zaten geç değildir. O program da geç değildir. Geç değildir. İnanın Allah'a, inanın Allah'a, aklınızda diktatör var, diktatör. Aklınızı başka diktatörlere vermeyin. Bazı diktatörler var ki onu İngilizler, masonlar getiriblər onu hakimiyet başına ve o halk da sevci mevci getdi de halk da köleliğe şey deyip diktatörü yaradıb da yani diktatör yaradıb da ve el evvelden ya diktatörüymüş. Ama Gerbin getirdiği heç vaxt diktatör olmur. İlk başta diktatör olmur. Bakın Erdoğan'ın birinci, ikinci dönem başbakanlığına bakın. Cumhurbaşkanlığına bakın. La üçüncü döneme de bakalım da göreceğiz ki diktatörlükten eser alamet yoktu. Ama uje dördüncü, beşinci uje tam diktatör olduğunu ve cemaate kanı durduğunu ortalığa koydu. Ortalığa koydu. Bir de var diktatörler Rusya'nın himayesinden mesela Lukashenko kimi, bu birisi ne de o Venezuela kimi, Kuba kimi, başka başka diktatörler var ki ve Orta Asya ülkeleri kimi. Belə diktatorlardı. Bir de var mesela İlham Əliyev kimi İngiliz getirdi bunu koydu. İngiliz o kadar da düşünmedi ki bu tam oturacak Putin'in kucağında. Dedesinden beter oturacak. Ve selam ona göre de demek İngiliz'in desteğiyle razılığından gelse de birbaşa Putin'in himayesi altında oldu. Yani buna diğerler iki başlı diktatör. O balanslı diktatör İlham Əliyev. Başka diktatörler var bir tane oturup da Lukashenko kimi Putin'in kucağında. Başka kucağa çıkmıyor. Ama bir de var ki bir de var ki mesela İlham Əliyev kimi otura hem Gerbin kucağında hem Putin'in kucağında vesselam. Dolayı Erdoğan üzerinden de ele bir Erdoğan'ın kucağında oturmak Gerbin kucağında oturmak hesabı olan NATO ülkesi hem Avrupa'ya prezidentler çok eşlendi. Ya siz yazın karşıya. Erdoğan gedəndən sonra nə olacaq? Xahiş edirəm. Bak bunun hamı bacardığı dildə, hamı başa düşdüyü tərzdə yazsın. Erdoğan gedəndən sonra nə olacaq? Erdoğan gedəndən sonra nə olacaq? Birini mən deyim. Çox şey yazar. Birini mən deyim. Avropada siyasi fəallara olan hücumlar, Türkiyədə, Avropada siyasi fəallara olan İlham Əliyevin mitin gücündən istifadə edərək siyasi fəallara etdiyi hücumlar dayandırılacaq. Bu birinci. İkinci. İkinci ne olacak? İkinci dehşet bir şey olacak. İlham Əliyevin ve Erdoğan'ın pasaport verip terörist kimi Avrupa'ya gönderdiği adamlar deşifre olacak. Mesela gösteririm size. Mesela gösteririm size. Bak böyle adamlar yadızdan çıkıp da yakin ki. Yakin ki çıkmıyor yadızdan. İlham Əliyev pasaport verip gönderdiği 12 terörçü Almanya istihbaratı tarafından saxlanıldı ve bunu gizlettiler halktan, ha, halktan gizlettiler. Şimdi gelin bakalım, görev, albay, ha, albay demek ne demek, ha, Türkiye'de, albay, ha, bizde şimdi öyle, düz öz yüzünden albaylar da var, şerefli albaylarımız çoktu bizim, general olan da şerefsizler çoxalır, demeli, ama bizde bacısını verip polkovnik alan da vardı. Aynı da aynı mesela general alan da vardı. Orası da vardı. Aynı. Tayfanın üzvü olup general olan da vardı. O da bak Müdafiye Nazirliğinde generalların çoxusu halkı meydanda döyen polis derdi. Polis general olup geldi Müdafiye Nazirliğinde. Mehriban Əliyevanın qohumu geldi nazir muavini oldu. Necmeddin'in çavaf çekeni, Necmeddin'e kızdaşıyan demeli geldi oldu Müdafiye Nazirliğinin köməkçisi. Biz de böyle. Gəlin bunu izleyelim. Ve azar. Emekçili albay. Bir albayım. 2012 yılından beri de Amerika'da yaşıyorum. Havacılık. Bu benim yeşil pasaportum. 2002 yılından beri kullanıyorum. Hak kazandım. Çünkü devlet memuruydum. Devlet memuru oldum. Emekli olunca da bu yeşil pasaportu devletim bana verdi. Bugün anlatacağım konu çok önemli. Lütfen dikkat edin. Çok dehşet ha. Çok dehşet ha. Çok dehşet ha. Albay da. Ezzem Albay diye polkovnik diye polkovnik.
Əməkli olub, Amerikada işləyir, havacılıqda işləyir, təyyarə mi sürür, mexanikdir, hər nə isə. 50 min, 40 min, 30 min euro maaş alır işləyir də. Türkiyədə qazanamadığını orada qazanır. Nə isə. Adam deyir, əməkli oldum, pasport aldım. Sən demə, belə pasportlar Avropaya gələndə məni tutdular. Sən demə, bu pasportları Erdoğan kütləvi şəkildə terrorçulara verirmiş. Kütləvi şəkildə, baxın. Pasportumun süresi bitti. En yakın konsolosluğa gittim, müracaat ettim. Aralık ayının son günleriydi. Ümit Bey dediler, siz pilotluk yapıyorsunuz. Yeşil pasaport 3 ay sürüyor. Bunun Ankara'dan geliyor dediler. Size kullanmanız için bu pasaportu vereceğiz. Vatandaşlarımıza verdiniz. Peki dedim, bunu hemen verdiler. 3 ay sonra da bu pasaportum geldi. Mart ayıydı. Mayıs ayında da benim... Əvvəlki pasportun cinayət deyil daha, əvvəlki pasportda o qədər problem yox idi. Yəni, o qədər deyil, yox idi. İndi pasportun vaxtı bitibdi. 3 ay əvvəz eləyəsi pasport verdilər xaricdə. Deyiblər ki, səfərik deyib, sən yeni pasportun gələcək, narahat olma. 3 ay ərzində gələcək. Və təsəvvür edin, ha, indi görün nə gəlir. Havacılık fuarlarına katılıyorum arkadaşlar. Şu anda da bir fuar için geldim buraya. Fuarımız bitti. Güvenlik teknolojileri fuarıydı. Havacılıkta çok ilgisi yok ama yine katıldığım fuarlardan birisi. Mayıs ayında, geçen yıl İsviçre'deki havacılık fuarına katılmak için çıktım. Almanya, oradan İsviçre yapacağım. Almanya'ya indirdiğimde bu yeşil pasaportu ilk defa kullanacağım bakın. Bunu İlk defa. Lütfen iyi anlayın çünkü diğer konuyla birleştireceğiz. İlk defa mühür olacak. Çıktım. Beni havalanı güvenlik yetkilileri durdurdular. Özel bir odaya aldılar. Bir süre sonra gözlüklü böyle işte Alman istihbaratı veya Amerikan istihbaratı hepsi doluştular oraya. Bir operasyon yapıldı. Ne olduğunu anlamadım. Tabii üzüntü verici bir şey söylemiyorlardı. Bu olay yarım saat 45 dakika kadar sürdü. Sonuçta tabii uçağı falan da kaçırdım. Ümit Bey gidebilirsiniz dediler. Biz sizinle ilgili doğrulamaları yaptık. Şüphelendiğimiz şeyler vardı. Özür diliyoruz şeklinde ifadelerle beni dışarı çıkardılar. Ben biraz oturdum orada. Çay kahve içtim. Orada bir bayan başkomiser vardı. Gittim yanına bakın dedim. Ben 26 sene devletime hizmet ettim. Benimle ilgili bir husus varsa lütfen söyleyin dedim. Ben bir yere gideceğim. Zaten planlı bir işim vardı. Uçağımı da kaçırdım dedim. Kadın yanaşmadı. Fakat daha sonra benim iyi niyetimi anlayınca peki dedi 5 dakika içerisinde geliyorum size bir şeyler söyleyeceğim dedi. 5 dakika sonra geldi. Ümit Bey dedi bu işin pasaportunuz dedi. Almanya'ya giren kişiler üzerinden çıktı dedi. Suriye üzerinde eğitilmiş bunlar dedi ve Özbek asıldı ve Türkmen asıldı. İşte Asya ülkelerinden birçoğu. Oradan gelen insanlar üzerinden çıktı dedi. Türk pasaportu dedi. Bunlar Türk vatandaşı değil dedi. Biz bunlar için üzerinde hiç mühür olmadığı için sizi de bu kategoriye aldık ve o şekilde değerlendirdik dedi. Hatta bir olay... Uzun sözün kısası Erdoğan terör örgütlerine, IŞİD'in adamlarına, IŞİD'a göreceğiz tam. IŞİD'in üzvlerine, o terörçülere pasaport verip hamsını Avrupa'ya yola salın. Erdoğan bakın. Anlattım. Olay şu şekilde oluyor. Bu Yezidi kızları vardı Suriye'den kaçanlar. Daha doğrusu Almanya'ya işte Avrupa ülkelerine iltica edenler. Bir tane Suriyeli kız bir restoranda Berlin'de adam görüyor. Adamı... Bak söhbet nece açılıp ha? Söhbet nece? Bir tane kız. Bu söhbət necə Almanya'da açılıbdı? Bir tane kız restoranda oturan zaman o vaxtı Suriyada savaştan qabaq onu zorlayan adamı görür. Onu zorlayan adamı görür. Və qırğın düşür. Ondan sonra söhbət açılıbdı. Baxın. Adam tecavüzcüsü bunun. Suriyada bir şekilde tecavüz etmişler. Bile normal. Hemen polisi arıyor. Polis baskın yapıyor. Ve olay bu şekilde patlıyor. Bana başkomiserin söylediği bu. Ve o yakalanan kişinin uzantılarıyla Avrupa Birliği ülkelerine girmiş kişilerin hepsi yakalanıyor. Fakat şu anda hala yüzün üzerinde kişi aranmakta şeklinde söyledi. Buradan şu noktaya geleceğim. Şimdi bu pasaportu İçişleri Bakanlığı çıkarıyor. Devletin en yüksek memurlara verilen pasaport. Arkadaşlar, ben oradaki bayan memura da sordum. Üzerindeki güvenlikle ilgili tüm şeyleri kontrol ettiniz mi dedim. O Özbeklerde işte çıkanlarda, işitlerde. Ümit Bey dedi, pasaportla ilgili dedi, hiçbir sorun yok dedi.
Hiçbir sorun yok dedi. 7-8 tane güvenlik var üzerinde hepsini geçiyor dedi pasaportlar dedi. Tek dedi sizin dedi sıkıntınız pasaporta mühür vurulmaması. Ve sonuçta şuna geldik. Avrupa Birliği özellikle Almanya bu konuyla ilgili bir hemen bilgi notu hazırlıyor. Bütün Interpol'e ve Avrupa Birliği ülkelerine yayınlıyor. Avrupa Birliği dışındaki ülkelere de çünkü en çok da Gürcistan'a giriş yapmışlar konu söyletmeyen. Ve bunun üzerine yapılan operasyonlarda ve o kadının o tecavüzünü görmesiyle ilgili yapılan operasyonlardan sonra büyük bir ekip yakalanıyor. Bu yakalanan ekipler sorgulanıyor tabii ki ve bu sorgular işte nerede eğitim aldığı, nerede savaştığı, niçin savaştı, kimler para verdiği, hala üzerlerindeki o kontrol kimler tarafından yapıldığı konuların hepsi sorularına cevap vermiş. Kadın bunları söylemedi tabii bana. Onlar özel konulardı. Şimdi ben söylüyorum, İçişleri Bakanlığı'nın başındaki arkadaş, pasaport, tarihler belli, her şey belli. Bunu çıkıp açıklamanız lazım. Bu devletin en değerli pasaportunu nasıl bu şekilde tanınmayan neydi belirsiz, efendim IŞİD'di, UŞİD'di gibi kişilere. Yani IŞİD'e, UŞİD'e, teröristlere niye Ay Süleyman Soylu harici pasport verip sen? Niye Soylu? Bu Erdoğan'ın təlimatı olmadan bunu eləməz. Yadınızdadır da, mən təkrarlayayım sizə. Deməli, o zaman Türkiyədə Erdoğan təzə gələndə, yoxsa yox, Erdoğan Cumhurbaşkanı seçiləndə, ikinci, hansısa bir dönəndə də deyək, Bu dönem idi, əvvəlki dönem idi. Seçiləndə bu növbəti 5 il. Deməli belə bir hadisə baş verdi. Dəyərli həmvətənlərim, belə bir hadisə baş verdi. Türkiyədən qara qırmızı gri bültenlə axtarılan terroristlər Azərbaycana gəldi. Və İlham Əliyevin göstərişinlə o zaman nazir yadıma gəlir. Ya nazir Ramil Usubov idi. İlham Əliyevin göstərişinlə Bəylər Əyyubov, Ramil Usubova tapşırıq verir. Ramil Usubov da onları oteldə yerləşdirir. Və onlara xarici pasportlar hazırlanır. 2 ay, 1 ay 13 gün, vay deyirəm ha sizə. 1 ay 13 gün Türkiyədən gələn, avtobusları partladan, okulları partladan terrorçuları oteldə qızlar da daşıyırlar, belə kayfdan yaşadırlar. 1 ay 13 gün. 1 ay 13 gündən sonra ən ağır teröristlərin pasportlar hazır olur, verirlər, Bakıdan yola salırlar. Və dəyərli vətəndaşlar, Almanya'da Almanlar bunu bilir, Alman istihbaratı 12 nəfər bu teröristi yaxalayır və türkləri əlbəttə bilgiləndirir, türkləri də çağırır və türklərə təhvil verir. Və bunun üzərinə Erdoğan bu söhbəti gizlədir. Erdoğan bu söhbəti malalayır, örtbasır edir. Sadəcə deyirlər ki, söhbət Almanya nədən belə cizlətlər ilə hakimiyyətlər özləri eləyiblər bunu? Bu düşüncə olmasın deyə deyəsən Erdoğan İlham Əliyevə heç kimin bilmədiyi bir nota göndərmişdi. O da heç harda deyilmədi. Yəni, indi nəzərə alın ki, Erdoğan nə qədər terrorist göndərib belə terrorist. Baxın, ha ki, polkovnik gör, nə deyir? Erdoğan indi Avropaya nə qədər terrorist göndəribsə, İlham Əliyev nə qədər terrorist göndəribsə, hamısı üzə çıxacaq. Kılıçdaroğlu eşib tökəcək hamısı. Amma bir şey deyirəm, bu ola bilər. Bunu deyirəm, biləsiniz. Kılıçdaroğlu tutar ki, sabah gəldi, prezident oldu. Amma Kılıçdaroğluna deyə bilərlər ki, 2 ay vaxt ver. İlham Əliyev üçün 2 ay mı, 3 ay mı vaxt ver. Çünki İlham Əliyevdən Putinin kitabı bir bağlanmalıdır. Putinin kitabı bir. Yəni Putin gedənə qədər İlham ölməlidir, ya da Putinlə bir yerdə ölməlidir. Bir gündə, bir eyni saatdə ölməlidir. Yəni ona görə... Yəni burada prosesin Türkiyə hissəsi qutardı. Kılıçdaroğlu gəldi. İndi nə oldu? İlk addım sürətli addım atıb İlhamın anası ağlamalıdır. Amma İlhamın anası sən sakit ol 3 aya yoxdur deyəcəklər. Məsələn Kılıçdaroğluna Amerika deyə bilər ya dünya güclər deyə bilər ki, məsələn İlham Əliyev biz də bilirik. Sən onunla işləyə bilməzsən bizim bütün planlarımız orada pozulur. Sadəcə Kırım'a Ukrayna ordusu girənə kimi müəyyən həddə kimi sən səbir elə. Narahat olma. Bunu eləyə bilər və Azərbaycan üçün bir durğunluq ola bilər bir iki ay. Bu hadisələr, yəni Rusiya ordusu, Rusiyada ixtişaşlar başlayana kimi. Deməli deyələmə, gördünüz nə? Ay, uşaq deyilsiniz, ay siz nə dün? Ay, qardaş, Putin'ə yaxın adamı kimdir? Prigojin.
Rusya ordusunun spesnazı en orada burada dövüşeni Çin en dəhşətlisi. Hatta Çeçen dövüşçüler şey artık gördü ki burada vandamlık girmir. Yani Çeçenlerden de dəhşətli dövüşçüler kim idi? Wagnerler idi. Dünyanın her yerinde paralı muzlu dövüşçüler. Ay ki Wagner'in komandiri dünən çıxıb Prigojin. PMC rəhbəri deyir ki, ha deyir, hamınız qalxın ayağa praktik olarak hökuməti devirin. Prigojin deyir bunu. Deyir ki, praktik olarak hökuməti devirin deyir. Təsəvvür et, bu nə deməkdir biz? Ondan da qabaq dünən sırağa gün Şoygunun, Gerasimovun anası qalmır, bacısı qalmır. Nələr deyir, nələr deyir. Bu bir xaosdan xəbər vermir mi? A, Kreml dağılıb, yuxarı dağılıb, qaçan qaçıb, qalan qalıb, dağılıb, yuxarıda yoxdur. Qırğın. Sadəcə o yuxarının xaosunun aşağı təbəqəyə enməsi nəyə baş verəcək? O, fırtına və devlətlərin öz müqəddəratını həll eləmə, müstəqillik qazanmasına gətirib çıxaracaq. Ona görə deyil, əlbətənədir. İlham Əliyev indi dəlidir mi? İlham Əliyev dəlidir mi bu boyda qorumalarını artırıbdır? İlham Əliyev arvadın uşağının korumalarını artırıb İlham Əliyev. İlham Əliyev dəlidir mi gətirib? İndi bu bilirsin nətərdir. Bunlar analiz eləyirlər. Analiz eləyirlər. Kılıçdaroğlu təkcisi xanımınla çıxanda biraz da sadə xanımı biraz da insanları cəlb eləyir. Xüsusilə Əkrəm İmamoğlu Güləriz xanımınla çıxır nələr, nələr, nələr. Biraz da sevilir, biraz da sevilir. İndi düşündü də indi məsələn bir adi adam düşündü. Geri zəkalı ya orta zəkalı bir adam düşünün. Geri zəkalı ya orta zəkalı. Elə düşünür ki, məsələn bu adam harasa qonaq gedir, hansısa tədbirə gedir, toya, harasa bir şey. O xanımınla gedəndə daha da ona çox hörmət olacaq. O gəlinini götürəndə daha da çox ona hörmət olacaq. Daha da belə-belə düşünürlər də. İndi İlham Əliyev ölkəyə ailəsi kimi baxır. Ölkənin ailəsi, ölkəyə bir ailəsi, şirkəti kimi baxır. Özəl şirkəti kimi baxır. Gəlir mənbəyi kimi baxır. Bizə qullar kimi baxır. İlham Əliyev indi düşünür ki, İlham Əliyev bu banklara öz cüzdanı kimi baxır. Və İlham Əliyev düşünür ki, indi bu gəlinini göstərəndə böyük bir sürpriz eləyəcəkdi. Bu Türkiyədə ak qoyunlular necə Erdoğanı dəstəkləyirsə, bizdə də yap qoyunlular başlayacaqdı. A, nə gözəl gəlindir. Va, cici mehriban oxşayan. İnanın Allaha deyirəm. Ha! Ha! İnanın Allaha deyirəm. Kılıçdaroğlu gördünüzmü? Nələr gördü, nələr gördü. Adam deyə bilər ki, qaçqınları göndərməyəcəm. 10 minlərlə, milyonlarla oy kaybetməzdi. Adam gördünüz Azərbaycan, açıq mesaj verdi, İlhamın götünü dağıtacağım mesajı verdi. A, bu qədər orada 3 milyon Azərbaycan. Ay qardaş, mən də deyirəm, deyəsin, biləsinizsə, xalq artıq bilir qabil kimdir. Xalq artıq bilir təmiz mübarizə nədir. Xalq artıq görür ki, o boyda şəhidlər verdi, o boyda qurbanlar verdi. Nə müxalifətdən kimisə göz yaşını gördük, nə iqtidardan göz yaşını gördük. Müxalifət iqtidar oyunundan başqa bir şey görmədik. Görür ki, Qabil göz yaşı döydü. Qabil gecəsini günüzü, Qabil ailəsini qurban verdi. Görür ki, iqtidarın müxalifət hamısının balasını xaricə qaçışdı. Bunlar xalq üçün çalışmayacaqlar da. Bunlar bu xalq bunu yaxşı görür. Ona görə xalq Qabili gözəl görür, əzizən vətənlərim, dəyərli soydaşlarım. Girən bizə girir. Minilən biz oluruq. Onların xarici maşınları, müxalifətli iqtidarı, nə bilim nələri, yaşamı, həyatı, Bakıda evi. Mənim nəslimin belə Bakıda bir evi yoxdur, əzizən vətənlər. Bizim nəslimizi, ailəmizi, anamızı dombaldıb qayırırlar. Amma bunlar yaşayırlar. Yaşayırlar, deyələm. Deməli... deməli, yaxşı da qəbul eləyiblər də, yaxşı da. Biz gələndə siz gələrsiniz, siz gələndə biz gələrik. O getdi, bu gəlsin, bu getdi. Hələ, nə danışırsın, Qabil var, Qabil var. Nə danışırsın, bu xalqa qarşı, çaşan qarşısında Qabili görəcək. Nə danışırsınız sizə? Dəyərli vətənlərim, dəyərli soruda, uzun sözün qısası, gedir-getməkdə olan, gəlir-gəlməkdə olan. Uzun sözün, bizə sadəcə burada Rusiyada iç ixtişaşlar yaranana kimi Kılıçdaroğluna səbr elə deyərlər. İlham Əliyev barədə səbr elə deyə bilərlər. 2-3 ay. Bunu deyirəm sizə. Çünki Kırıma girəcək ordu bizdən çox tələsir Biden. Bidenin seçimləri gəlir gələni. Seçim təbliğatı gəlir. Biden seçimə kimi bu işi bitirmək istəyir.
Növbəti seçimində Biden Çinlə məşğul olacaq. Biz elə bilirik Çin hamısı belə bilə bilər. Bəziləri də utanmaz-utanmaz pis deyir. Pis şey klas deyir də belə. Ha, nə danışır? Çində bölüşdürsən 80-dən çox dövlət var Çində. 80-dən çox. Özdə hər biri 5 milyondan başlayan millətlər var orada. Nə danışırsınız siz? Çinin, ya biz hamımız elə bilirik, o, yox, onu bölmə. Orada hamısı ayrı-ayrı dövlətlərdir. İmperializm nəticəsində onları saxlayıblar əldə. Parçalı hökmsür siyasətidir. Əziz həmvətənlərim, bu Rus taktikası, bu Ruslar, bunlar insanları parçalayıb hökmsürürlər. Amma Amerika bu gədək uşaq-muşaq işinə məşğulan deyil. Devlətləri parçalayıb hökmsürəcək. Gözəl dünyamız gəlir. Artıq insan yaşaya biləsi yeni planetlər çıxıb ortaya. Bu planeti bir səliqə səhmana salmaq lazımdır. Yeni dünya düzəni və açılmaq lazımdır galaktikaya. O biri planetlərə getmək lazımdır. Şəxsən mən deyirəm, ömrüm yetsə, o bir planetlərdə gedib qalan ömrümü yaşayardım. Mən deyirəm, inşallah bu planeti bay elədik. Bu göt ki, bizdə var. Sikə-sikə gedəcəyik, oranı da poxlayacaq. Bircə götə girənlər o bir planetə getməsin. Bircə götə girənlər o bir planetə, o bir planetə sıçıb batıracaqlar. O bir planetə, neyse. Uzatmayaq söhbəti, keçək başqa məsələyə. Dəyərli həmvətənim, dəyərli soydaşlarım, dünən polis dostlarımızla danışdıq. Yəni, polisdən təxris olmuş dostlarımızla danışdıq. Birbaşa dəhşətli əlaqələr quruldu. Çeliz Amerika əlaqələr quruldu. Çeliz Avropa əlaqələr quruldu. Ankara və İstanbuldan əlaqələr quruldu. Və Ankarada və İstanbulda hələ bir ay öncədən İlham Əliyev idmançıları göndərdiyi ortaya çıxdı. Polisə dəstək, məstək birisi də bunu adam döyən idmançıları. Hamısını. Hətta polislər belə var ki, Azərbaycan polisi mülkü pasaportdan gedib Türkiyəyə. Bax, xahiş edirəm bunu Kılıçdaroğlu, sabah hakimiyyət dəyişən kimi, orada kimlər gəlmişdi otellərə, kimlər orada rezervasyon yaptırmışdı. Hamısı ortaya çıxarsınlar, İlham Əliyev necə əyyaşlıq eləyib ortaya çıxarsınlar. Bir ay öncədən bəri İstanbul, Ankara və başqa şəhərlərə İlham Əliyev idmançılar göndərib. Polislərə mülkü pasaportlar verib göndəribdi. İlham Əliyev bütün qəhbələri, otellərdəki qəhbələri, hamısını göndərib ora. Troll dəstələrini, ordusunu, hamısını göndərib. Sanki orada türk xalqını döyəcəymişlər də. Nə bilim, Ərdoğanı, ağıllarını veriblər Azərbaycana. Gerizəkalı, xiyarlı, mənimkinin başı. Sizinkinin başı, İlham Əliyevin başı, fərqi yoxdur. Bunun başı olsaydı götünü qumara qoyardı mı? Bir adam da qumara götünü qoyar mı? Bir adam da karısını qumara qoyar mı? Karısını və götünü qumara qoyar mı? Mə deyin görüm, əzəmətən. Bir adam ki, atasının sevgilisi Leyla Şıxlinski ilə yatar mı? Bir adam ki, öz baldızınla, baldızı qızınla yatar mı? Bir adam, qardaş, nazir, yuxarıda olanlar var, nazir, o güc nazirləri, o yuxarıda olanlar. Generallar, güc nazirləri, hamısının arvadını qızını İlham Əliyev qayırır. Hamısına, arvadını, qızını İlham Əliyev və bəylərin qohumları qalır. Və bir halda ki, Robertin hələ ən lotu potu mehribanla yatan Azad Rəhimov idman naziri barədə dediyi sözləri, sən arvadı neynəmişəm, nə qarmışam harada dediyi sözləri unutmusunuz? Bunu eləyən Robert deyirsiniz, vilayətin arvadını, qızını qayırmayıb, cənnini qayırmayıb, ən nağim üçün qayırmayıb. Hə, nə danışırsınız sizə? Bu, masonların, Mossadın adamıdır. Masonların, bəylər Əyyubov. İlham Əliyevin yanına yerləşdirilmiş zamanında Heydər Əliyevin yerinə yerləşdirilmiş adamdır o. Açıq deyirəm o adam. O adam adamdır. O adam lazım olan İlham Əliyev qorumaq da mükəlləfdir, lazım olan da öldürməkdir. Qutardı. Ona götü çatmır kimisə bəylərə bir söz deməyə. Qutardı getdi. Deyəcəz kürddür, nə bilim o da, dəxli nədir ki onun? Onun dəxli nədir ki o? İngilis də ola bilər, nə bilim Azərbaycanı da ola bilər, Talış da ola bilər. Fərqi nədir ki? Dəyərli vətənlərim, dəyərli soydaşlarım, ona görə heç narahat olmayın, sadəcə burada bir neçə məsələyə toxunacağım və eyni zamanda Ukrayna xəbərlər də gəldi, ona toxunum və bilirsiniz ki, axşamki yayımız da dəhşət olacaq. Tam bir seçki əjdahası Canan xanım İstanbulda AKP-yə göz açdırmır. Tam bir seçki. Canan xanım İstanbulda Akkoyunlulara göz açdırmır, Akkoyunlulara. Canan xanım, inan Allaha sökürlər ha! İnan Allaha sökürlər ha! İnan Allaha dağıdırlar ha! Oy, il yarımdır deyir, sandıq qorumaq təlimi keçmiş ya!
Ay Ali Kerimli. Hani seninle danışırsan ay kardeş. Ay kardeş. Bir il yarımdır biz təkcə sandığı qorumaqla məşq eləmişik biz. Bir baxın müxalifətçiliyi öyrənin. Bir dərs götürün. Bir dərs götürün. Bir ağıllı olun. Bu yeri gələndə söydülər. Yeri gələndə Erdoğan söydü. Kılıçdaroğlu fırtınalar qopdu fırtınalar. Analar feyğan eylədi. Fırtınalar qopdu. Ancaq və ancaq. Nələr oldu nələr. Bax, bax. İlham Əli. Allah ümit etsin. Bax. Gör nə dedi, nə oldu. Bax, dəhşət. Buna bax, buna. Hepiniz diqqətlicə dinləyiniz. Amerika Birleşik Devletleri başta olmak üzere Avrupa Birliği'nin önde gelen ülkeleri, onların siyasileri, onların Türkiye'deki işbirlikçileri kendileriyle beraber işbirliği yaparak Türkiye'de sistemi değiştirmek, Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan'ı siyasi hayattan silmek istiyorlar. Şimdi Antalya'dan gönlü Toroslar kadar yüce, gönlü Akdeniz kadar engin Türkmen uşaklarına sesleniyorum. Hans, Sam, Tony, Johnny, Herkel, Frank, alayı birden Türkiye'de Recep Tayyip Erdoğan'ı silmeye kalksalar başaramazlar. Anadolu çocuğu Recep Tayyip Erdoğan alayına yeter. Şimdi sırada bunu başka versiyon. Buna da deyirler. Tam gerçek videodu. Tam gerçek. Meydanda dediği videodu. Tam gerçek. Tam gerçek. Ezen vatanlarım gördünüz mü? Gördünüz mü? Bize salam vermirler ha. Bizim yayına çıkmayın ha. Onlar söğüş söğendi. Ben onda bunun qəbuluna düşmək üçün canınızı, dərinizi, qabığınızı soyurdunuz. Qəbuluna düşənmədiniz siz bunun. Onda niyə bəs belə danışmadınız? Ay qardaş, bizim Əli Kərimli üçün Biden söyüş söyə bilər. Jurnalistə deyir ki, Biden jurnalistə, üzr istəyirəm, qulaqlarınızı yumun. Biden jurnalistə açıqca deyir ki, bu anası tihdiyimin, S hərfindən deyil, mən anası tihdiyimin balası görmənə sual verir. Bundan başqa Putin'in ən yaxşı sözü birisi də ana söyüncə, ən yaxşı. Deməli, Kemal'ı görürsünüz nə dedi? Sənin ananı dedi, saxla dedi, burasını deməyim dedi. Kılıçdaroğlu da söyüşün biri bir qəpikdir. Bir dənə belliyim demir də, hər şey bir qəpikdir. Bu andan İncənin söyüşləri yağmur kimi yağdı. Bu andan dəyərli vətənlərim, dəyərli soydaşlarım, hamısı baba ki mən Erdoğan'ın bir çıxışını göstərəcəm. Bunlar eləyə bilər, söyüş söyə bilər də, bunlar söyüş söyə bilər. Bunlar söyüş söyə bilər. Ancaq və ancaq əzizim vətənlərim, ancaq və ancaq biz söyüş söyəndə olmaz ha, siyasətə ləkə düşürmüş ha. Deməli anamızı zorlaya bilərlər, hər cürə oyun çıxarda bilərlər. Biz söyüş söymək olmaz. Bax bu uşaq söyür bax. Baxın. Mindən çox mesaj, minlərlə, milyonlarla mesaj yazılıb. Bircə nəfər bu uşağı qınamırıq. Hamı deyir ki, xalqın istədiyini dedi bu uşaq. Xalqın istədiyini edib bu uşaq. Xalqın istədiyini dedi bu uşaq. Fikir verirsiniz siz? Amma bizdə olsaydı nə deyərdilər? Bax, deməzsəmi, bu nə danışırsınız siz? Bu siyasəti əngəllədi, tərbiyəsiz imiş, atasına bax, balasına bax. Dəyərlənməsən. Buna bak. Buna bakın. İmamoğlu da bizi Allah akıl versin diyerek ilzam etmiş. Sayın Karamollaoğlu. İki bin. Ölmediğini mi iddia ediyor? Şimdi bu Karamollaoğlu da. Yaxşı deyir ki şimdi bu ölmediğini mi iddia ediyor şimdi bu?
Fikir verirsiniz mi siz değerli vatandaşlar? Var mısınız o? Kara molla ne danışır bu? Buna bak buna. Değerli vatandaşlar buna bakın buna. Buna bakın. Allah Hans Sam Tony Johnny Herkel Frank alayı birden Türkiye'de Recep Tayyip Erdoğan'ı silmeye kalksalar başaramazlar. Anadolu çocuğu Recep Ne fikir ver abi? Tayyip Erdoğan alayına yeter. Mehmet Bahçeli iyi yaptı. Önden yaptı. Arkada Alo. Niye mani olursun Zefir'e? Niye mani olursun Zefir'e? Evet, demeli. Yok, yapsaydı. Hans, Sam, Tony, Johnny, Herkel, Frank, alayı birden Türkiye'de Recep Tayyip Erdoğan'ı silmeye kalksalar başaramazlar. Anadolu çocuğu Recep Tayyip Erdoğan alayına yeter. Mehmet Bahçeli iyi yaptı. Önden yaptı. Arkadan yapsaydı. Yok arkadan yapsaydı millet dağılırdı. İyi yaptı. Önden yaptı. Hakikaten arvat değil ha. Bu arada elebilirsiniz bunu pirikol için koyuplar. Hakikaten değil ha bunu. Hakikaten arvat değil. Bunu ki görürsünüz mesela. Hepiniz dikkatlice dinleyiniz. Amerika Birleşik Devletleri. Aynen bu başka şey göstermek isterim size. Başka şey göstermek isterim değerli hemvatanlarım. Demeli yok. Burasını göstermeyeceğim. Başka bir mezeli bir hadise var onu göstereceğim. Recep Tayyip Erdoğan'ı silmeye kalksalar. Bu zor değil ya burada. Recep Tayyip Erdoğan'ı silmeye kalksalar başaramazlar. Sen ne gerizekalısın ya? Recep Tayyip Erdoğan'ı silmeye kalksalar başaramazlar. Sen ne gerizekalısın ya? Recep Tayyip Erdoğan'ı silmeye kalksalar. Neler var neler. Neler var neler. Doğrudan da. Buna bak. Buna bak. Vakit doluyor. Siyasi yasaklar bitiyor. Ha, bu neyse bu. Bunu görerek başka bir mesele var burada. Ona tokunacağım ben. Erdoğan bariden. Erdoğan bariden. Demeli buna bak peşman. Bana göre. Bu bizim cedelere bak. Yazık uşaqdan nəzərlənirlər bak. Buna bak. Özün Amerikan. Gör qəhbəliyə bak. Bizimkilər belələr buna nə borcu çumo deyirlər de. Bizim vaxtımızda şəbih deyirlər. Buna bak. Bunu tutup bayişsini donbaldır qayrasana. Bayişsini. İkisinin də birinin də yox. Salam əleyküm. Neçəbəsən qaqa? Qaqa, bunlar dollar da Amerikalıdır. Fuck you! Mən əlimlə 30 dollar elə verirdim. 30 dollar dinə verəcək də sən. Sonra mən sənə qaydanda 10 dollar saldırı qatıram. Onlar eləmişəm. Əlimlə 30 dinə bana bir şey eləsin. 30 dollar, yarım 30 dollar. Şimdi bunun ben anasını dombaldım. Arvadının özünün kilitrasını çıkardı. Bunu Afrika'ya göndermeyeyim neyineyim? Neyineyim? Borcu olanlarda. Ağzında dişini düzelttiren bir sene. Buna bak. Ağzında dişini düzelttiren bir sene. Bedbağ olur. Nedir? Şehirden gel kentte mezelenmeye geysen. Kasıp uşaqlarına. O ailəsi, bəlkə də onun yataqda yatan bir ac bacısı var. Bir ac balaca körpəsi var. Körpə balaca bacı var. Ağzında dişini düzəltdirəmirsən, hə? Ostraq oğul ostraq. Qəhbənin cırğın balası. Ona görə deyirəm, bu milləti təmizlənməlidir. Bu millət, vallahi Əli Kərimli gəlsə, Elçi bəy dönəmindən betər olacaq. Məni kim o? Yəni, gələ bilərik Əli Kərimli. Qoy o millətin içini təmizlənməyini mənə tapşırsın. Gəlsin prezident Əli Kərimli. Amma deyəsən ki, bu xalqın götünlə, göt verəninlə sən məşğul olacaqsan. Adam edeyim, bu vəziyyəti düzəldək. Valla xeyri yoxdur. Billa xeyri yoxdur.
Başka cüre heyri yoktu. Bunlar mümkün değil. Buna bak. Rusya ile olan bizim münasebetlerimiz şu anda Amerika ile olan münasebetlerimizden geri değil. Yani dış ticaret hacmine baktığımız zaman onunla olan dış ticaret hacmine... Sifete bakın ha. Sifete bakın ha. Ölüp ölüp ölüp. Bakın sifete ölüp. Ama Bay Bay Kemal, sen devlet yönetimi nedir bilmezsin, anlamazsın. Dün yine... Buna bak. Şimdi Bay Bay Kemal Sayın Putin'e saldırıyor. Rusya'ya saldırıyor. Kılıçdaroğlu. Biden Erdoğan'ın yenilmesi lazım kaydını düştü. Kayıtlarda var. Hakkı oynadılar, hakkı oynadılar. Ama sen acizsin. Zavallısın. Çünkü Biden böyle söylediği zaman ben Biden niye böyle söyledi demedim. Halbuki ben Biden'ı senden çok daha önce tanıyordum. Hakkı oynadılar, hakkı oynadılar. Bak ne kadar hakkı oyunu var. Ama sen şimdi Putin'e saldırınca kusura bakma. Buna ben de eyvallah etmem. Çünkü Cornel'de Putin'i koruyacaksın diyor. Hemen diyen de bak hepsi bir bezin kralı. Cornel diyor, diyor sen eyvallah demem. Putin'i koruyacağım ben diyor. Fikir verirsin mi değerli vatandaş? Cahil topluma korrupsiyasız nezere. Buradan nelerse kim paylaşır bunu görün. Neyse buna bakarız sonra. Değerli vatandaş görürsünüz mü? Görürsün. Bak burada buna. Dövizin yükseleceğini düşünen vatandaşlar döviz bürolarının önünde kuyruğa girdi. Kapalı çarşı ve bankalar... Hay millet, bütün hamı kaçırıyor hamı. Baba niye göre dolar kalktı? Niye göre hamı dolar alır Türkiye'de? Niye dolar kalktı? Çünkü hamı bilet alır. Bu haramzadeler kaçmaya çalışır artık. Bilet dolar alırlar. Pullarını dolara çevirirler. Fikir verirsiniz mi siz? Rüce anaları neler kalacak? Anaları meler kalacak. Ona göre görürsünüz ki Türkiye'de dünen neçə gündü, esas da dünen, bugün, sırağa gün dolar tapmak mümkün değil. Dolar için cemaat kuyruğa girir. Yani niye? Kaçırlar, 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 kaçırlar. Bakın. Dövizin yükseleceğini düşünen vatandaşlar döviz bürolarının önünde kuyruğa girdi. Kapalı çarşı ve bankalar arasında oluşan makas farkı da endişeleri arttırdı. Dolar da euro da hepsinde yükseliş var. Altın da haliyle yükseliyor. Seçimin etkisi çok büyük oldu. Panik ortamı da var şu anda çarşıda. Yetişemiyoruz taleplere. Özel. Değerli vatandaşlarım, değerli soydaşlarım önemli bir. Alo. Alo. Sağ ol var ol. Ne haberler var? Demeli ben indi sana iki tane kadr gönderirim. Burada bir gün bu dakika indi gönderirim. Yani böyle bir vaziyette orada indi özün görersen bakarsan görersen de ne dedi. Burada çok böyle ne dedi falşı bir işler gelir. Hamısını Kılıçdaroğlu'nun adamları bir bir saklayırlar. Hamısını artık Ali Mersim'e verirler. Falşı bir yani burada istiyorlar ki çetsinler o birisini. O da ki mümkün değil. Hamısını bir bir saklayırlar. Hamısını. İndi ben kadrlar atıram sana için indi bakarsan kardeşim görersen. Aydın. At. Demeli beyefendi. Yani kaçırlar artık. 9'un yanındaki 0 solda 0. Sildiniz. Kaldı mı 9? 2'nin yanında 5. Tony. Johnny. Herkel. Frank. Alayı birden Türkiye'de Recep Tayyip Erdoğan'ı silmeye kalksalar başaramazlar. Anadolu çocuğu Recep Tayyip Erdoğan alayım. Bütün sot dağılır. Elini bile atırsan çıkasan TikTok'ta Instagram'dan. Dağılır bütün her yer. Milyonlar baktı artık. Buna Türkiye'nin yarısı buna baktı. Demek değerli vatandaşlarım.
Değerli soydaşlarım, demeli buna var burada buna da efirə verməyə ehtiyac yoxdur. Burada terror təxribatdan Bakıcan Antalya mitingi bunu da ehtiyac yoxdur efirə verim. Hər bir diqqətlə dinləyən vətəndaş avıcıları partlayana qədər alqışladı. Özü dərd olarsa belə bir söyüş söyür. Nədir kılıçlar o şey üzr istəyirəm. Devlet Bahçeli belə bir söyüş söyür. Amma və lakin söyüş söyür. Amma və lakin belə bir söyüş söyür. Hamı da alqışlayır ha, alqışlayır. Əzizim vətənlərim, dəyərli soydaşlarım, baxın. Görün bu Qurtlar Vadisi neçənci ildə, bu Çunoda neçənci ildə deyilir? Mənə gəlir 2000-ci il idi, eləmi? Yoxsa yox, 2000. Yox, deyim də sizə, deyim, bircə dəqiqə deyəcəm sizə. Deyəcəm. Deməli 2010-cu ildə mi, 9-da mı, 10-da mı, 11-də mi? Bu seriya çəkilir və bu söz deyilir. Baxın, bilirsiniz də orada... Orada Qarahanlı məsələsi görürsə Tom Balacın zadı göndərir. 2005-ci ildə Qarahanlı ölür. Qurtlar Vadisi kinosunda 2005-ci ildə Qarahanlı ölür. Sonra Polad böyüyür, o şeyi çıxartmışdı təzəlikcə türməyə, ondan dostluq eləyir o. Halo. Gəlir 2019, 10 ya 11. Bu illərdə, yəni Erdoğan artıq başbakan olubdu. İkinci dönəmdə başbakan oldu mu, olmadı mı? O ərəfədə görün nə deyir. Baxın, bu hamısı nədən irəli gəlir? Masonlar çəkdirdiyi üçün oldu əsasən. Hamısı nədən irəli? Türkiyənin başına bir bəla verəcəyik. O bəladan qurtulacaqlar 14 mayda qurtulacaqlar. Rusiyaya, Azərbaycana bir bəla verdik. O bəla ilə 2023-də qurtulacaqlar. 23-cü ildə. Buyurun, baxın. Baxın. Ayın 14-ünü gördüm. Bu defa tamam. Həmçə, mənasız yerə bu sözü soxur ortaya və deyir, heç nə də açıqlama vermir. Halo. Baxın, elə-belə söhbət deyil bu. Nə tamam? Ben gördüm. Bu iş tamam. Ne gördün dayı? Ben göreceğimi gördüm arkadaş. Ayın 14'ünü gördüm. Ayın 14'ünü gördüm. Yani bu söhbət, yani elə belə söhbət deyil, biləsiz. Trollar. Haram oğlu da bizi... Trollar. Ay trollar, buna baxın trollar, göstərəcəm bir şəkil göstərim də trollar, şəkil göstərim mi bir də? Trollar, hani Azərbaycan kişisini bəyənməyib, yaxşı yaşamaq ciftə gəzmək üçün ərini atanlar, Azərbaycan oğlunu, Azərbaycan kişisini ərəbə qeyri-millətlərə dəyişənlər, Azərbaycan kişisini qeyri-millətlərə dəyişənlər, Azərbaycan kişisi biraz imkansız duruma düşdü, iş olmadı deyə. Bir qarış ağlı havada olan və yaxud yaxşı yaşamaq istəyən qadınlar, Azərbaycan kişisini qoyub qaçanlar, evladını qoyub qaçanlar, Azərbaycan kişisini qoyub, evladını qoyub qaçanlar. Bu şəkilə yaxşı baxın, ha. Baba, elə-belə şəkil deyil, ha. Baxın, ha. Hani, mən deyirərə getsəm də, gündə 10 dənə kişi ilə yaşı yatmasam duranmıram deyən o müğənnilər, baxın ha, yaxşı-yaxşı baxın ha. Əxlaqsızlığı təbliğ eləyənlər, baxın ha, yaxşı-baxın ha. Ay trollar, baxın ha. Baxın ha, anasının reisin altına, onun bunun altına soxub o bahalı maşınlarla o kasılın belindən keçənlər, belinə minənlər, baxın ha. Baxın ha, İlham Əliyevin qızları yaxşı baxsın ha. İlham Əliyevin qızları yaxşı baxsın ha. Yaxşı baxın. Bir şeydə mesaj, bir mesajdı verirəm sizə. Baxa buna. Dəyərli adamdır bu adam.
Merhaba arkadaşlar. Almanya'da bir son dakika gelişmesi nedeniyle karşınızdayım. Almanya'da Profesör Doktor Uğur Şahin'in sıvılarını vurdurduktan sonra, parantez içerisinde aşılarını vurdurduktan sonra yaklaşık 450 bin kişide kalıcı hasar oluştuğu açıklandı ve bu insanların pek çoğuna 145 euro ile 850 euro arasında kalıcı hasar nedeniyle, yani hastalık nedeniyle ömürlerinin sonuna kadar emekli maaşı bağlandı. Peki en çok görülen rahatsızlıklar neler? Yorgunluk, nefes darlığı, öksürük, eklem ağrısı, göğüs ağrısı, kas ağrısı, baş ağrısı, hızlı ve şiddetli kalp atışı, koku ve tat kaybı, hafıza kaybı, unutkanlık, konsantrasyon sorunu, ciltte döküntüler ve saç dökülmesi. Bunlar kısa sürede ortaya çıkan semptomlar, sorunlar. Peki uzun vadede insanoğlunun başına neler gelecek? Bunlar daha bilinmiyor. Daha bunlar bilinmiyor. Uzun vadede ne gelecek başımıza? Değerli hemvetenlerim, değerli soydaşlarım, əziz hemvetenlerim, görürsünüz ki, bizə dəqiqə, görürsünüz ki, değerli soydaşlarım, bir de bu küçükləri qoyun bloka salın, bu bezdirdiler jiməni. Jiməni bezdirdiler bunlar. Və bunların üçün də bloka salın, değerli həmvətənlərim, değerli soydaşlarım. Deməli, əziz həmvətənlərim, Almanya'da Uğur Şahin, birisi də BioNTech'in rəhbəri və iğnə vurdular, aşı vurdular cəmaata və insanlar rahatsız oldu. Orası burası yaxın vadədə belə hallar keçirdiyinə görə hamı verdi məhkəməyə. Həkimdən kağızını gətirdi, verdi məhkəməyə və bütün məhkəmələr qərar verdi. Yarım milyona yaxın adama, yəni o iğnəni vurduran adama 1500 manata, manat, 1600 manat pul verilir. Yəni bəzi yüngül o, bir balaca deyənə, təsbit eləyə bilməyənə 300, 500, 400 manat, amma bir balaca hasarı olur, gec-gecə pul böyüyür, 1500, 1600 manat Azərbaycan pulundan İğnə vurdu, hasar oluşdu, ürək döyüntüsü mü var, nəyə mi var, nəyə mi var? Pul verir. Uğur Şahin devlet pul verir. Acaba Azərbaycanda hələ daha da mındar şəkildə bizə vurdular da, mındar şəkildə o iğnələri vurdular bizə. Mındar şəkildə. Acaba o Azərbaycanda kim nə verəcək bizə? Almanya hüquq devlətidir, Almanya bir. Azərbaycanda bizə nə verəcəklər, əzəm vətənlərim, dəyərli soydaşlarım? Ha? İki sallanan, bir tullanan verəcək İlham Əliyev. Ona görə dəyərli vətənlərim, dəyərli soydaşlarım, baxaq burada görə nə atır mənə. Baba, görə bu. Məhməd Akif Ərsoy ilk öyrətmə okulunda, deməli ilk öyrətmə okulunda CHP-yə oy vermək istəyən yaşlı bir teyzeyə yardım edən sandıqdır. Görevlisi oyu AKP'ye, sandık görevlisi oyu AKP'ye bastı. Fikir verin ha. Yaşlı insana, budur bax, ərzələrə baxın, ərzələrə. Yaşlı qadın imkan olmayıbdı. Sıraz əlindən alıbdı, güyə kömək eləyib. Oyu şeyə basıbdı, CHP'ye basıbdı. O da sıraz mahkəməyə veriblər. Buna baxın, necə də gözü. 15 Temmuz Şəhidlər Anadolu Liseyində möhürlərin seçim pusulalarının ön yüzünə basılmasından dolayı tutanak tutuldu. Ön yüzünə basılmasından. Yəni çox burada saxtakarlıqlar var. Ərzələr yazılır. Bax beləcənə görürsüz. Bax beləcənə verilir hamısı görürsüz. Yaşlı adamları aldadırlar, nə bilim. Deyəsən acizdir. Yaşlı adamları aldadırlarsa, belə şeylər edirlərsə bu acizlikdən doğan bir şeylərdir. Acizlikdən doğan. Ərzələr yazılırlar və dəyərli vətənlərim, inşallah da bunun nə şey olacaq. Həmin yerlərdə təkrar seçim olacaq. Ona görə uzanacaq bu arada. Sabah düzdür, müəyyən sabah nələrsə olacaq. Sabah məsələn, daha doğrusu qərar açıqlanacaq. Məsələn, kim nə qədər toplandı. Amma bunun dalı davalı olacaq, ha, bunun dalı hələ davalı olacaq, belə sıraz da bitəcəyini zənn etmirəm mən, məhkəmələr olacaq, nələr olacaq, nələr. Dəyərli mədələrim, dəyərli soydaşlarım, hal-hazırda seçimi görmək istəyirsinizmi, kim qabaqdadır, kim daldadır? Hal-hazırda, əzizən vətənlərim, dəyərli soydaşlarım, bu yalancıdır deyəsən, ha, məncə bu,
Məncə də bu yalandır bəlkə də. Hazırda Kılıçdaroğlu qabaqdadır. 49.3-dən qabaqdadır. Erdoğan 42.4-dən daldadır. Yəni belə bir şey var. İnşallah hələ yaxşı olacaq. Deməli, dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, bana görə bu bəylər burada bir iki nəşə atıblar ona baxaq. Bəzi şeylər atıblar onlara baxaq. Yəni uzun sözün qısası, mən burada bir iki mövzudan uzaqlaşmayayım. Ukraynadan bir iki xəbər deyəcəm, amma Ukrayna xəbərləri ən çox axşamlar olur. Buna baxın, geri zəkalılara baxın. Buna baxın. Baxaq. 3, 2, 1 Hani be məsciddə siyasət yapılmamalı idi. Hani be məsciddə siyasət yapılmamalı idi. Erdoğan yazıblar siyasət yapırlar məsciddə. Hani be yapılmamalı idi. Bundan başqa Azərbaycan balasına bax, ata buna bax. Etmin ha. Atası öldü ki. Atası öldü, adını da qoydular şəhiddir. Baxın, indi anasına deyəcəklər, get bədənini sat, ailəni dolandır. Şəhidə nə qədər pul verirlər? Nə qədər qan pulu? Heç nə. Şəhidə nə qan pulu verəcəklər? Heç nə. Uşağa da uzaq başı 18 yaşına kimi atasının həmin 200-300 manat pul verəcəklər. Vəssalam. Deyəcəklər ki, ay anası, get bədənini sat. Bədənini sat. Vəssalam. Qutardı ki. Hə, gəyib ağlınız olsun, ölməyin, bu sürtüyə görə, bu əclafa görə ölməyin. Budur, bax, hamı bütün qapıları döyürlər, dınq, qapıları döyürlər, polis döyür. Bəs müşahidə kamerası qoyulmalıdır, 20 manatdan pul vercinə. Mən istəmirəm o kameranı, insan özgürlüyünü qısıtlayır bu. Niyə? Hər yerdə kameradır, özümü yaxşı aparım, hər yerdə kameradır. Millətdə qorxu havası yaratmaq üçün. Mən lazımdır, mən bu kameralar. Mən lazımdır bu kamera? Ha? Almaniyada niyə yoxdur? Baxın da Almaniyada. Bir dənə gəziniş marketlərin çölünə belə icazə yoxdur kamera qoymaq. Bircə dəqiqə dəyərləndir. Düzəldim bura. Almaniyada marketlərin çölünə belə kamera qoyula bilməz. Polislərin, marketlərin, nə biləm, har olur olsun. Bankın belə çölünə belə kamera qoyulanmaz. Bu insan özgürlüyünü kısıtlayır. Bəlkə bir adam razı deyil ona baxsın kimsə. Bəzi marketlərin içinə kassa tərəfə qoyurlar. Başa düşmə, içinə qoyurlar və yaxud kassa tərəfə. Amma o da müəyyən mübahisələr olur, polisli işlər olur. Yəni amma sən necə yəni küçələri kamerayla doldurmuşsan? Almaniyada Qazaxdan Bakıya qədər 400-500 kilometr yolda cəmi cümü olsa 4 dənə radar olar. Ya 5 dənə. Amma Azərbaycanda nə qədərdir? Təkcə, Tovuzdan Qazağa qədər, Krasnomosta qədər yolda 72 radar var. 72. Görürsünüz mü dəyərləməri? Bu qədər əclaflıq olar mı? Bu qədər şərəfsizlik olar mı? Bu qədər xalqı qorxu altında saxlamaq olar mı? Xof, qorxu altında saxlamaq olar mı xalqı? Niyə belə edirlər? Kolları. Gerçekten işinizi gücünüzü bırakın ve bu videoyu izleyin. AKP gençlik kolları bir propaganda filmi hazırladılar seçim için, seçime giderken. Bu binanın üzerinde Millet İttifakı'nın Cumhurbaşkanı adayı Kılıçdaroğlu'nun gördüğünüz gibi bir afişi var. Bina yıkılıyor, yerle bir oluyor ve ardından sesini de hafif verebilirsiniz arkadaşlar. Erdoğan sesini duyuyoruz. İşte Recep Tayyip Erdoğan diye bir ses yükseliyor. Var mı sesi arkadaşlar alttan verebileceğiniz? Peki bu görüntüde bir anda binanın yıkıldığını görüyoruz. Bu bir seçim için, propaganda için hazırlanmış bir reklam filmi. Bunun tam manası, tam karşılığı büyük bir ahlaksızlık. Binlerce insanı bu ülkede yitirdik. Dəyərli mədəm, nə demək istəyirlər? Onu demək istəyirlər ki, zəlzələni elədik, yıxdıq, indi də sizi yıxacaq. Bax, bundan başqa amacı yoxdur. Zəlzələ ilə necə yıxdıqsa, sizi də elə yıxacaq. Dəyərli mədəm.
Değerli vatandaşlar, başka bunun adı yoktu. Deməli, çox dəhşətli burada kadrlar var. Mən hamısını da efirə vermək belə istəmirəm. Efiri bitirəcəm zaten. Mən də izləyəcəm seçimləri zaten. Azadlığımız orada gedən proseslərə çox bağlıdır. Türkiyə azad olmasa, Azərbaycan heç vaxt azad ola bilməz. Kim nə deyirsə yalan deyir, boş deyir. Heç nə azad, heç bir şey ola bilməz. Dualarınızı Rəcəb Tayyip Erdoğan əsk eləməyin, udusun Rəcəb. Böyük fərqlə Rəcəb udusun. Bütün dualarınızı, bütün sevginizi, bütün necə deyəlim, gecə gününüz dua etdik zaten. Biraz da dualarınızı bu ərəfələrdə edin. Deməli, Kılıçdar oğlu qalib gəlsin, əzizim vətənlərim. Rəcəb Tayyip Erdoğan başımızın bəlası bizdən uzaq olsun. Yəni, bu yaxamızdan düşsün. Dəyərli vətənlərim, burada çox şey demək olar, çox şey danışmaq olar. Baxın, hər halda İlham Əliyev bu qədər açıq savaşa giribsə, açıq savaşa giribsə, bütün Bakıda, bütün polisdə idmançı qalmayıb, hamısını göndəribsə Türkiyəyə saxta pasaportlarla. İlham Əliyev bütün fahişələri, troll ordusunu Türkiyəyə göndəribsə, hətta İlham Əliyev bir çaxnaşma yaratmaq əhval ruhiyyəsindədirsə, zaten de burada bu beyler de deyir, evvel deyirdi inanmırdınız, artık bu beylere inanmak mecburiyetindesiniz. Çünkü bunlar dedi ve gördünüz, demeli Amerika istihbaratı bunu bildi ve Amerika istihbaratı bunu bilen kimi neynediler, əzizim vətənlərim, dərhal qoruyucu yelek geyindirdiler. Qoruyucu yelek geyindirdiler, mühafizəni gücləndirdiler, Kılıçdar oğlunun olası bir suiqəstə karşı. Bunun bakın. Seni sevmemem, kişisel değil. Selamünaleyküm, merhaba değerli izleyenler. Çok önemli, acil bir haber veriyorum. Sayın Kılıçdaroğlu'na suikast yapacaklar. Hasan Kanali, Fethullah Gülen'in köylüsü, etikçinin ismi Salman. Resmini hemen şu köşeye, videonun arkasına yapıştıracağım. Bu adamı kiralamışlar, Sadat terör örgütü organize ediyor. Sadat terör örgütü de Süleyman Soylu, Tayyip Erdoğan'a bağlı olduğu ve bunlar organize yapıyor. Kılıçdaroğlu'na suikast yapacak deniyor arkadaşlar. Acilen bu videoyu yayın. Əziz vətənlərim, değerli soydaşlarım, suikast yapsalar ne inəcəklər? Ekrem gələcək, ondan betəri gələcək. Ekrem. Ondan betəri, daha da çox sevilən gələcək. Orada altılı masada hamısı bir-birindən canavardır. Hamısı bir-birindən canavardır. Vəssalam. Bizdə də iki götü poxlu müxalifət var, iki götü poxlu. Bir-birindən bir masa dalında oturmurlar. Bu onu bəyənmir, o bunu bəyənmir. Hamınız İlhama işləyirsiniz. İlhama işləməsəniz bugün Kılıçdaroğlu'nu açıq dəstəkləyərsiniz. Hamınız İlhama işləyirsiniz. Vəssalam. Açıq dəstəkləməsəniz də lazımı mesajları verə bilərdiniz. Hamınız İlham Əliyevin dalda oyuncaqlarısınız. Vəssalam. Sağ olun, salamat qalın.